Leyla Məmmədbəyova 17 sentyabr 1909-cu ildə Qubada anadan olub. Əslən Qubalı olan Leyla Məmmədbəyova ilk təhsilini Bakıda alıb. 1918-ci ildə ermənilərin azərbaycanlılara qarşı həyata keçirdikləri Mart soyqırımı ərəfəsində ailəsi ilə birlikdə Həştərxanda məskunlaşıb. Azərbaycan Xalq Cümhuriyyəti yarandıqdan sonra Bakıya köçüblər. İlk əmək fəaliyyətinə 1930-cu ildən başlayan Leyla Məmmədbəyova sənət təhsilini Bakı Aeroklubunda alıb və ilk uçuşunu 1931-ci ildə yerinə yetirib. Təhsilini 1932-ci ildən Moskvada davam etdirən Məmmədbəyova 1933-cü il martın 17-sində Moskvanın Tuşina aerodromunda U-2 təyyarəsindən paraşütlə atlanaraq Sovet İttifaqının ikinci qadın paraşütçüsü olur. 1934-cü ildə Cənubi Qafqaz Respublikaları arasında keçirilən paraşütçülər yarışında birinci yeri tutur və 1941-ci ilə dək artıq aviasiya mayoru olur. Sonralar sənətini Bakı Aeroklubunda müəllim kimi davam etdirir və müharibəyə yola salınacağı günü gözləyir. Lakin yetkinlik yaşına çatmayan 4, ümumilikdə isə 6 uşaq anası mayor Məmmədbəyovanın Böyük Vətən müharibəsində iştirakından imtina edilir. Aeroklubun bağlanmasına görə desantçı və paraşütçü kurslarını tədris etməyə icazə alan Məmmədbəyova müharibə illəri ərzində yüzlərlə desantçı və 4000 paraşütçü hazırlayıb cəbhəyə yolluyur. Onların arasında 2 nəfər Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. Onun böyük oğlu Firudin 2-ci Dünya müharibəsində, kiçik oğlu Xanlar isə Qarabağda vuruşub. Məmmədbəyova təyyarəçi karyerasını 1949-cu ildə son uçuşla başa çatdırır. Leyla Məmmədbəyova 1989-cu ilin iyulunda vəfat edib və 2-ci Fəxri Xiyabanda dəfn olunub. Qadın təyyarəçiyə bir sıra şeir və kinofilm əsəri olunub. 1995-ci ildə haqqında sənədli film çəkilib. 1934-cü ildə çəkilən İsmət Bədi filmi məhz Leyla xanıma həsr olunub.